Koronavirusla bağlı yüzlərlə sualımız var. Bütün suallara minlərlə koronavirus xəstəsini müalicə etmiş həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Agil Axundov cavab verəcək. Niyə yaşlı insanlar koronavirusu daha ağır keçirir? Bir mənalı şəkildə sualın içərisində sanki doğru bildiyimiz yanlışın bir cavabı da var. Onların immun sistemi aşağıdır. Yox, əslində qalanda bu belə deyil. İnsan yaşadı olduqca onun orqanizmində baş verən dəyişikliklər artıq özü bir diaqnoza çevrilir. Bu baxımdan təbabətin herantologiya adlı bir sahəsi də var. Biz yaşlı insanların istər müayinəsində, istər müalicəsində bir qədər başqa cür hərəkətlər eləyirik. Yaşlı insanlara dərman dozaları yazıldıqda onlar bir qədər başqa cür hesablanır. Onların diaqnostik müayinələrinə getmə ardıcılığında müəyyən bir dəyişiklik eləyirik və illaxır. Bu baxımdan yaşlı insanın eyni zamanda həm də xronik xəstəliklərin sayı olduğu üçün dünya əhalisinin 60 yaşından yuxarı hissəsi orta hesabla təxminən 40% hallarda arterial təzyiq üçün dərman qəbul edir. Çünki damarlar artıq 18 yaşında olan damarlar deyil. Sanki belə deyək, qocalıq özü də bir diaqnozdur. Yəni yaşa dolmaq özü də bir diaqnozdur və o diaqnozun üstünə bir də COVID-19 yuxarı tənəffüs yolları iltihabı prosesi gələndə bu əlbəttə ki xəstəliyin daha ağır keçməsinin baş səbəblərindən biridir. 90 nəfər.